Mərkəzi Nəbatət Bağında Ekoloji Problemlər Gənclərin Gözü ilə adlı festival keçirilib. Sərginin keçirilməsində əsas məqsəd ekoloji sahəyə marağın artırılması, gənclərin yaradıcılıq potensiallarının dəstəklənməsi, ekoloji istiqamətdə maarifləndirilməsi, eyni zamanda onlarda sosial təşəbbüskarlığı stimullaşdırmaqdır. Sərgidə 14-29 yaşlı yeniyetmə və gənclərin dəzgah rəngkarlığı, xəttatlıq, qrafika, landşaft dizaynı üslubları üzrə ekoloji mövzuda çəkdikləri əsərlərin nümayiş, eləcə də gənclərin iştirakı ilə ekotamaşa, ekoviktorinaların keçirilməsi nəzərdə tutulub. Burada əsas maarifləndirmə olduğu üçün biz burada hər il gənclərə müraciət edirik, gənc rəssamlara, heykəltaraşlara və onlar ekoloji ilə bağlı müxtəlif tullantılarda, müxtəlif istiqamətli əsərlər yaradırlar və çalışırıq ki, gənclərə şərait yaradaq, onlar bu sərgi vasitəsilə bir qədər daha təbiətimizə yaxın olsunlar.